Medya İskender ailesi. Rüfət. Rüfət bəy, şikayətiniz nə ilə bağlı idi? Şikayətim Xəzər Travel ilə bağlıdır. Ümrə ziyarətinə əlaqədar biz ora ayın 1-də elə bir şey bilet almışdıq. Ayın 1-i uçmaq, ayın 7-si dönüş bilet almışdıq. Getməyimizə bir gün qalmış bizə xəbər gəldi ki, bəs bunların hansı bir işçisi polis əməkdaşları tərəfindən saxlanılıb. Səbəb nə idi saxlanılmasında? Səbəb İran cəsusları ilə əlaqədar nəsə dedilər. Xəzər Travel-ın əməkdaşı İran cəsusu. Xəzər Travel-ın əməkdaşı Rəşad adlı şəxs. İran cəsusları, nə bilim, ora qoşulub, yeniyib, bilmirəm. Onunla əlaqədar saxlanılıb. Bizim girişimiz təxirə salınıb. Və biz gözlədik ki, bir neçə gün vaxt keçsin ki, nəsə bir xəbər. Siz özünüz Xəzər Travel-a yaxınlaşmısınız, yoxsa yox, həmin hadisə? Xəzər Travel ondan sonra yaxınlaşdı Xəzər Travel-a. Xəzər Travel-ın qapısı bağlanmışdı, heç əməliyyat gedirdi, elə istintaq gedirdi. Polis əməkdaşları oradaydı. Oradaydılar elə hamısı, elə sonra bir müddət sonra keçəndən sonra açıldı ora. Yaxınlaşdım ora ki, bəs belə-belə, bəs bizim gedişimiz var idi, pul ödəmişik. 3 nəfərin adına ödəmişəm mən pulu. Adam başı 2040 ödəmişəm. Bəs boyun qaçırdılar ödəniş eləməkdən. Yəni ki, yəni nə dedilər ki, yəni səbəb nədir ödəmək? Yəni öz boyunlarından atdılar da. Yəni ki, belə başa salamda, yəni deyirlər ki, yəni bizlik deyil, onun bizə əsas bir aidiyyəti yoxdur. Yəni halbuki mən ödənişi oranın kassasında eləmişəm. Rəsmi qaydada Xəzər Travel-ın özünə yaxınlaşmışam. İsmayıl bəy Qurtdaşlı küçəsində yerləşən Xəzər Travel şirkətinə yaxınlaşmışam. Getməyimlə bağlı məlumat bildirmişəm. Ondan sonra da mənə deyiblər ki, bəs filan qədər ödəniş eləyəcəksən, ödənişimi də eləmişəm. Nə qədər? Yəni, filan qədər ödəniş. 2040 manatdan başı 3 nəfərin adından 6120 manat ödəniş eləmişəm ora. Heç nə, sonradan sizə bəs hər hansı bir qəbz təqdim olundu, yoxsa yox? Valla, yəni qəbza təqdim olundu deyə pasportlarımızı orada təqdim eləyəcəklər bizə. Artıq idi. Yəni ödənişlə bağlı hər hansı bir qəbz təqdim olunmadı. Yox. Bəli. Olunmadı, amma məncə olunmalı idi. Nəsə, ondan sonra da yaxınlaşdım ora, belə də yəni ki, bu məsələ ilə də əlaqədar polisə müraciət olunubmu iş? Əlbəttə ki, polisə gedirik, polisə də müraciət olunubdur. Artıq neçə müddətdir? Artıq fevral ayının 1-dən 3 ay istintaq dövrü davam edir. Qutarıb istintaq, zərər çəkmişlərin dəymiş ziyanı ödəməyin vaxtı idi da. Amma hər hansı bir səs sorab yoxdur. Heç bir xəbər yoxdur nə Xəzər Travel-dan, nə də ki, ən azından adam tutulanda belə yığıb xəbər eləyərdi ki, belə bir problem var. Müştərikdə ən azından xəbər bildiriş olmalı idi. Bunu da nəzərə çatdırmaq istəyirəm ki, yəni Xəzər Travel özü belə cənab prezidentin ehtimadını göstərərək İsmayıl Rayon İcra Hakimiyyətinin başçısı təyin olunmuş Bağrovuna aid Rızaoğlunun yəni ki rəhbərliyi altındadır da yəni ora. Xəzər Travel İsmayıl Rayon İcra Hakimiyyətinin başçısına aiddir. Bəli. Əzəldən hələ belə olub. Əslində yəni ki həmin halal zəhmətlə qazandığımız pulu arxası keçiblər də qardaş. Yəni pulu ödəmirlər. 6120 manat pulu ödəməkdən. Yaxınlaşmışam, demişəm bəs ödəniş dəyiriniz yanı çox ödəyin. Heç inan boyun qaçırdılar, heç yaxın durmurlar, yəni. Həmin bu Xəzər Travel, həmin o icra başçısını arxalanaraq, həmin bu məmuru arxalanaraq bizim ödənişimizi eləməkdən boyun qaçırdılar. Yəni ümumiyyətlə belə